Salam. 1 kiloqram xırda doğranmış ətə 3-4 saat soyuq suda saxlayıb, sonra təmiz yuyuram. Üzərinə çıxana kimi soyuq su və 1 çay qaşığı duz əlavə edib qaynamağa qoyuram. 1 kiloqram soğanı nazik uzunsov doğrayıb, 250 qram çörək yağında yüngülvari qovurub, üzərinə çay qaşığı duz, çay qaşığı zərdeçal və pörtülmüş əti əlavə edib qarışdırıb, tavanın qapağını örtüb, yağa düşənə kimi qovururam. Qovurmazdan öncə yumşaq olması üçün qaysı, kişmiş və turşunu 15 dəqiqə qaynar suda saxlayıram. 100 qram çörək yağında 2-yə bölünmüş qaysı, turşu, şabalıd və kişmişi qovururam. Kişmişdən başqa digər inqrediyentləri qovurduqdan sonra ət və soğanın üzərinə əlavə edirəm. Sonra üzərinə 150 mg ətin bulyonundan əlavə edib 10 dəqiqə bişirirəm və hazır olur. Hələlik.